Hələ Ukraynada tam miqyaslı müharibənin başladığı ilk günlərdə qərb ölkələri Rusiya Mərkəzi Bankının 300 milyard dollar dəyərində aktivlərini dondurdu. O vaxtdan bəri bu məbləğin taliyi ilə bağlı müzakirələr də yarımçıq qaldı. Məsələ ilə bağlı böhranın davam etdiyi bir vaxtda Birləşmiş Ştatlar və Avropa ölkələri bu mövzunu yenidən gündəmə gətirməyə çalışır, ələ keçirilən Rusiya aktivlərini beynəlxalq hüququ pozmadan Kiyevə göndərməyin yollarını axtarır. Təbii ki, bunun ən mühüm hissəsi elə 300 milyard dollarlıq dondurulmuş aktivlərdə. Biden administrasiyası daha əvvəl belə bir adımın qanunsuz olacağını və Qərb mərkəzi banklarının etibarını sarsıdacağını iddia etmişdi. Lakin Washingtondan Ukraynaya göndərilən yardımda problemlər yarandıqdan sonra Qərb rəsmilərinin Rusiya mallarının bu ölkəyə göndərilməsi üçün danışıqları sürətləndirdiyi iddia edilib. Washington administrasiyasının rəsmiləri bildiriblər ki, son həftələrdə hökumət rəsmiləri, diplomatlar və maliyyə nazirləri arasında 2022-ci ildə əsassız işğala görə Rusiyaya tətbiq edilən sanksiyaların bir hissəsi olaraq dondurulan aktivlərin istifadəsi üçün danışıqlar aparılıb. Bu addım bəzi qərb ölkələrində Ukraynaya dəstəyin azala biləcəyinə dair əlamətlər fonunda atılıb və Nümayəndələr Palatasında respublikaçılar tərəfindən Ukraynaya milyardlarla yardımın qarşısı alınıb. Məlumatlara görə Birləşmiş Ştatlar rəsmiləri, müttəfiqləri, o cümlədən Fransa və Böyük Britaniya ilə müsadirə məsələsi ətrafında müzakirələr aparır. Tənqidçilərin fikrincə planın öz problemli tərəfləri mövcuddur və bu addımın qlobal maliyyə sistemini sarsıda biləcəyi ilə bağlı narahatlıqlar var. Rusiyaya aid dondurulmuş aktivlər Ukraynanın da çıxışı olan bir hesaba köçürülə bilər. Bu vəsait Ukraynanın dövlət istiqrazlarında dəyən itkilərə görə Kiyevə göndərilə bilər. Rusiya aktivlərini müsadirə edən ölkələr Moskvanın beynəlxalq hüququ pozmasına cavab olaraq Rusiyaya qarşı qanuni öhdəliklərini ləğv edə və bu aktivləri Kiyevə köçürə bilərlər. Ekspertlər düşünür ki, Rusiya aktivlərinin ələ keçirilməsi bir çox problemə səbəb olacaq və belə bir hüquqi prezidentin yaradılması beynəlxalq iqtisadi nizama zərər verəcək. Rusiya Xarici İşlər Nazirinin köməkçisi Sergey Ryabkov verdiyi açıqlamada rəsmi Moskvanın aktivlərinin müsadirə olunacağı təqdirdə Birləşmiş Ştatlarla bütün diplomatik əlaqələrin kəsilə biləcəyi barədə xəbərdarlıq edib. Rusiya aktivlərinin ələ keçirilməsində ən çox xatırlanan maniyyə suveren toxunulmazlıq anlayışıdır. Çünki beynəlxalq hüquq Buna görə dövlət aktivləri, xüsusən də Rusiya Mərkəzi Bankının pulları suveren toxunulmazlıqla qorunur. Bununla belə, bu prinsip konkret olaraq məhkəmə qərarları ilə həyata keçirilən müsadirələrə aiddir və icra hakimiyyəti orqanlarının göstərişlərini əhatə etmir. Rusiya aktivlərinin müsadirə edilməsi beynəlxalq hüquqa uyğun olaraq qanuni əks tədbir olardı. BMT-nin Beynəlxalq Hüquq Komissiyasının 2001-ci il beynəlxalq qanunsuz hərəkətlərə görə dövlətlərin məsuliyyəti haqqında maddələrinə uyğun olaraq təsirə məruz qalan dövlətlər qanunsuz hərəkətini dayandırana və məsuliyyət daşıyana qədər ona qarşı əks tədbirlər görmək hüququna malikdirlər. Bəzi analitiklər hesab edir ki, müsadirə üçün mümkün qədər çox prezident lazımdır. Onların fikrincə, Estoniyanın dondurulmuş Rusiya aktivlərinin Ukraynaya ötürülməsi ilə bağlı hüquqi həll yolu axtarmaq öhdəliyi var. Məqsəd eyni zamanda Belçika nümunəsini təkrarlamaq və digər Avropa dövlətlərində də tətbiq etməkdir. Belçika dondurulmuş Rusiya aktivlərinin faizindən əldə edilən vergi gəlirləri hesabına maliyyələşdirilən Ukrayna üçün 1,7 milyard avro dəyərində fond ayırıb. Avropalı rəsmilərə görə Birləşmiş Ştatlar və Kanada müsadirə ilə bağlı müvafiq qanunvericiliyi qəbul edərsə, bu Rusiya qarşısında böyük bir qələbə olacaq. Müsadirə ilə bağlı qərarın verilmə müddəti 2024-cü ilin iyununda keçiriləcək Avropa Parlamentinə seçkilərə qədər müəyyən edilməlidir. Hələlik bu məsələ ilə bağlı siyasi qərar olmadığı üçün onun həlli gündəmdə prioritet məsələyə çevrilib. Hazırda Avropa Komissiyası immobilizasiya edilmiş aktivlərin yaratdığı faizdən istifadəyə dair təklif üzərində işləyir.